Tarixin giriş hissəsinə ə, ilk öncə burdan başlayacağıq, ilk dərs kimi. Tarix ümumiyyətlə nədir? Tarixin əsas predmeti insandır. Bu tərif bir çoxumuza sadə kimi görünə bilər, amma burada testlərdə aldığınız şəkildə bu sual bizim qarşımıza çıxa bilər ki, öncəki bir imtahanlar verənlər varsa, onlar bu sualı xatırlaya bilərlər. Tarixin tərifü ümumiyyətlə bundan ibarət ki, tarix keçmişdə insanların, yəni burada əsas bizim mərkəzə qoyduğumuz amil insanlardır. İnsanların hə həyatında nə cür hadisələrin baş verdiyi, bu hadisələrin hansı dinamikaya inkişaf etdiyini, bu hadisələrin onların sosial-iqtisadi həyatında nə kimi təsirlərinin olduğunu öyrənən bir elmdir. Yəni tarix insanların tarixini öyrənir, bir sözlə bu şəkildə deyə bilərik. İnsanların həyatında hansı hadisələrin baş verdiyi, bu hadisələrin onların ictimai, iqtisadi, siyasi, sosial həyatlarına necə təsir göstərdiyini və bunların hamısını necə öyrənir? xronoloji ardıcıllıqla. Yəni biz e, istim, istər oxuduğumuz mövzular olsun, istər oxuduğumuz kitablar olsun, orada fikir versə hər şey xronoloji ardıcıllıqla yazılır. Bu əsas şərtlərdən biridir. Dövrləşdirməyə baxacağıq indi. Tarixi dövrləşdirmədə biz e, qədim dövr, orta dövr, yeni dövr, müasir dövr bu kimi amillərdən istifadə edirik. Görək bu dövrlərin ümumiylə adlandırılması təsadüfüdürmü, yoxsa Müəyyən bir hadisələrə əsaslanıblar. Təbii ki, cəmiyyətin həyatında elə önəmli hadisələr baş verir ki, artıq bu bir dövrün qapandığını, digər dövrün artıq açıldığını bildirir. Bunu təbii ki, həmin dövrdə yaşayan insanlar fərqində olmurlar. Müəyyən müddət sonra artıq o araşdırmacılar dövrləşdirən zaman bu kilid hadisələrdən istifadə edirlər. Təbii ki, tarixin yaranması insanın yaranması ilə başlayır. Bu Azərbaycan və rus tarixşünaslığında belə götürür. İnsanın yaranması ilə Amma məsələn digər ə, türklərin, ingilislərin və Avropa ə, tarixinə baxan zaman isə insanın yaranması ilə tarix götürülmür. Yazının yaranması ilə onlar tarixə götürülürlər. Türklərdə bəlkə də rəssanıza gələr deyillər ki, tarixdən öncəki dövr. Belə bir qavram var onlarda. Yəni yazıdan ön öncəki dövrü nəzərdə tuturlar onlar. Amma bizdə ilk insanın yaranması ilə elə artıq ibtidai cəmi dövr, yəni tarix artıq burada başlayır. Nə vaxta qədər yazının kəşfinə qədər bu proses ümumiyyətlə davam edir. Eee 5-6 dəqiqədən də sonra mən ümiyyətlə qatılımı bağlayacağam, çünki hər dəfə dərsin ortasında qatılım müraciət olur, bu da bizim dərsimizi pozur. Yazı kəşf edildikdən sonra artıq qədim dövrün başlanğıcı hesab edilir və qədim dövrdə bildiyimiz kimi 476-cı ildə Qərbi Roma imperiyasının sübutuna qədər davam edir. Yəni qədim dövr dediyimiz dövr hansı dövrdür? Quldarlığı dövrü. quldarlık istehsal təsərrüfatında belə bir şey olur ki, yəni cəmiyyətdə iki təbəqə var. Qul və quldar. Ümumiyyətlə burdakı gördüyümüz dövrləşdirmələrin hamısında iki əsas sosial qrup olur. Orta əsrlər dövründə feodal və kəndli, yeni dövrə o cümlədən müasir dövrdə də burjuva və işçi kimi bir siniflərdən söhbət gedir. Bu iki sinif arasında gedən münasibətlər üzərində qurulur cəmiyyətin ümumiyyətlə istehsalı. Qəbrol Roman imperiyasının suqutundan, yəni 476-dan 17-ci əsrin 40-cı illərinə, İngiltərə burja inqilabına qədər olan dövr isə orta əsrlər dövrü kimi adlandırılır. Yəni orta əsrlər dövrü necə adlandırılır? Feodalizm. İngiltərə burja inqilabından artıq zavod istehsalına keçilir, kapitalizm münasibətlərinə keçilir. Kapitalizm müasir dövrümüzdə də hazırda davam edir. Həm yeni dövr, həm də ki, müasir dövr kapitalizm dövrüdür. Yeni dövr isə əsasən 1918-ci ilə qədər davam edir. Niyə? Bəs 1918-ci ilə qədər nə baş verdi 1918-də? Çünki 1918-ci ildə I Dünya müharibəsi bitdi və dünya sərhədləri artıq 18-19-cu illərdə bildiyimiz Versal-Vaşington sistemi əsasında yenidən yazıldı artıq. Yeni-yeni dövlətlər meydana gəldi və bizim e, müasir dövrdə də bir çox əsas hüquqi akt kimi Versal Vaşinqton sisteminin qərarları əsas götürülür. Yəni ərazi məsələlərində filan bu kimi məsələlərdə Versal Vaşinqtonun aktlarına baxılır burada. E, 1918-dən ta ki bu günə qədər olan dövr isə müasir dövr kimi hissəcə yerləndirilir. Bu vaxta qədər kiminsə sualı varsa soruşa bilər, yoxdursa il hesabına keçəcək. Kiminsə sualı var mı? İl hesabı mövzusu. İl hesabı əslində istə şagidlər olsun, istə müdaviimlər olsun, ə, ümumi ə, təcrübəmizə baxan zaman orada bir çoxuların çətinlik çəkdiyini görürük. Çətinlik çəkməklərinin də səbəbi ümumiyyətlə ə, insanlarda bəzən belə bir xüsusiyyət olur ki, qorxduğu hər hansı bir məqamdan qaçmaq kimi. Yəni bu mövzunun üstünə getmirlər. Məyin o da rəqəmlər görülür ki, bu da əslində qonramam. Mən çünki humanitar sahənin adamlarıyı hamımız. Rəqəm falan bizim işimiz de deyil burda. Və ordu müdafiəmlər də rəqəm hesablama kimi şeylər gördüyünə görə istərsəmiz bunu çətin bir mövzu kimi alqılayırlar. Amma burada heç bir çətin mə məqam yoxdur. İndi biz burada bir neçə əsas nüansları qeyd edəcəyik. Sizlər üçün o sual işarəsi, ağlınızda sual işarəsi kimi qalan bir il hesabına bağlı bir neçə məqam olan hamısını məsələ və mizah, ə, misal nümunələri üzərindən həmin məqamları aradan qaldıracaq. Ümmetə il hesabı, tarixdə ümumiyyətlə hər şey il hesabı üz üzərindədir. Yəni tarixin tərifində də biz qeyd etdik ki, tarix hər şeyi, insanla bağlı olan hər şeyi xronoloji ardıcıllıqla öyrənməkdir. Yəni xronologiyə də il, tarixdir. İl hesabında ən böyük anlayış era kimi səciyələndirilir. Niyə görə era? Eranın çünki konkret ölçü vahidi yoxdur. Heç kim deyə bilməz ki, era falan qədər el davam edir. Era ola bilər ki, min ildə davam edə bilər. Era ola bilər ki, milyon ildə, milyard il kimi də davam edə bilər. Bunun bəs səbəbi nədir? Çünki eranı başlayan və bitirən, cəmiyyət həyatında baş verən çox önəmli bir hadisə olur. Məsələn, İslam cəmiyyətinin həyatında ən önəmli hadisə Məhəmməd peyğəmbərinə Məkkədən Mədinəyə köçüdür. Yəni məhəmməd Xristan dünyasında da İsa peyğəmbərin anadan ol olmasa da yenə deyirəm bu da həmin anda insanlar bunun fərqində olmur. Müəyyən müddətdən sonra görürlər ki, hə bax həmin dövrdə baş verən hadisə olmasaydı indi başqa cür olardı. Yaxşı o hadisə oldu ki, indi biz bu məqamdayıq kimi səciyyələndir. Müəyyən müddətdən sonra. Məsələn, 622-ci ildə Məhəmməd peyğəmbərin Məkkədən Mədinəyə köçməsi nəyə görə yeni bir təqvimin ortaya çıxmasına gətirib çıxarır? Çünki Məkkə dövründə İslam cəmiyyəti ümumiyyətlə zəyif idi. Məkkədən Mədinəyə köçən zaman isə artıq Məhəmməd peyğəmbərin tərəfdarları məsələn 10 qat artdı və sonradan artıq həmin o tarixçilər qənatə gəldilər ki, hə, bu çox doğru addım idi, çünki gücləndilər və bu bir dönüş oldu. Müslimlərin xeyrinə müsbət mənada bir dönüş oldu. Ona görə də onu yeni bir artıq təqvimə həmin hadisədən hesablayırlar təqvim anlaşının hadisə anlaşından insanlar öz həyatlarında da istifadə edirlər. Hər birimiz ümumiyyətlə biz bundan istifadə edirik, lokal şəkildə hər özlüyündə istifadə edir. Hər kəsin həyatında müəyyən yaxşı və ya pis önəmli hadisələr baş verir. Biz təbii ki, yaxşı hadisələr üzərindən misal çıxək. Məsələn, bir universitetə daxil oluruq və ya müəllim kimi hansısa bir məktəbə daxil oluruq. On üstünə müəyyən illər keçir və bizdən hansısa həyatımıza baş verən hansı hadisənin nə vaxt baş verdiyini bizdən yaxınımız soruşur ki, sən filan şeyi nə vaxt etmişdin? Ya dəyir ki, mən universitetə qəbul olmamışdan 2 il əvvəl və ya mən universitetə qəbul olduqdan 2 il sonra. Yəni artıq bizim üçün önəmli hadisə nədir? Universitetə qəbul olmağımız. Həyatımızda də olan hadisələri həmin o hadisəni qoyuruq mərkəzə, universitetə qəbul olduğumuz tarixi qoyuruq mərkəzə. Onundan əvvəl və ondan sonra baş verən hadisələri ona yaxınlıq və uzaqlıqla artıq beynimizdə oturduruq. Ki hansı hadisə mən universitetə qəbul olduqdan sonra baş verir, hansı hadisə mən universitetə qəbul olduqdan əvvəl baş verir. Bu insan həyatında baş verən ümumiyyətlə insanın öz ə həyatında baş verən hadisələri sıralamasıdır. Cəmiyyət də cəmiyyət üçün önəmli olan hadisələr üzərindən hesablayır. Cəmiyyət üçün burada saydığımız iki amil, məsələn, İsa peyğəmbərin anadan olması və ya Məhəmməd peyğəmbərin Məkkədən Mədənəyə köçməsi həmin o lokal cəmiyyət üçün önəmli hadisə hesab edildiyinə görə, cəmiyyət ondan sonrakı hadisələri bu hadisəyə yaxınlığı və uzaqlığına görə əvvəl və sonraya görə hesablamağa başlayıblar. Era məsələsini biz yuxarıda qeyd etdik ki, era e, konkret ölçüyə gəlmir. Yəni minimumda ola bilər, maksimalda ola bilər. Biz maksimal üzərindən gedəcəyik. Yəni e, milyon ildə, milyard ildə davam edə biləcəyinə görə bu. Ən böyük anlayış kimi qəbul edirik biz era anlayışını. Biz əsasən indiki tədqiqatımızda iki eradan, bir bizim era, bir də bizim eradan əvvəl olan anlayışdan istifadə edirik. Və bizim istifadə etdiyimiz təqvim Miladi təqvimdir. Yəni hal-hazırda 2024-də isə, məsələn, İsa peyğəmbər yaşasaydı neçə yaş olardı? 2024 yaşlı. Niyə? Çünki biz bu təqvimi İsa peyğəmbərin anadan olması ilə hesablayırıq. İsa peyğəmbərin anadan olmasından əvvəlki tarix isə gedir bizim əradan əvvəl. Bizim era və bizim əradan əvvəl olan anlayışları qarışdırmamaq üçün bizə burada kiçik bir riyazi bilik lazımdır. Riyazi bilik nədən ibarətdir? əgər bizim mənfi və müsbət ədədləri qavraya biliriksə, deməli hə, biz elə hesabın öhtəsindən çox rahatlıqla gələ bilərik. Yəni bizim era müsbət ədədlər olsun, bizim eraddan əvvəl mənfi ədədlər olsun. Məsələn, mənfi ədədlər üzərindən getsək, -4 sizcə böyükdür yoxsa -6? Təbii ki, -4. Eyniylə bizim eraddan əvvəldə də 4 6-dan daha müasirdir. Yəni bizə daha yaxındır. Sonra baş verib. Əvvəl baş ver verməyib. Amma bizim əradə olsa 4 daha qədimdir, yoxsa 6? Təbii ki, 4 daha qədimdir burada. Hesablamalar aparacağıq indi burada müəyyən il hesabı, hesablamalar və bu hesablamalarla biz bu il hesabıyla bağlı olan problemli məsələləri tamamilə qaydasına qoyacağıq. Keçək indi məsellərə. Məsələ 1 üzərindən davam edirik. Deci Fraspa döyüşü eramızın əvvəl 36-cı ildə baş verib. Bu hadisədən 6 il sonra dünya tarixində baş verən hadisəni bizdən soruşur. Biz bizim eramızdan əvvəl və ya bizim eramızda fılan il əvvəl, fılan il sonra məsələlərini qaydasına qoymaqdan ötürü ilk öncə bizim era ilə bağlı olan məsələləri aydınlaşdırmalıyıq biz. Onları aydınlaşdırdıqdan sonra bilirik ki, bizim eramızdan əvvəl tamamilə bunun nə idi? Əksidir. Məsələn, biz burda əyrəmizdən əvvəl sözünü silək. Təsəvvür edək ki, bizim eramızın 36-cı ilində baş vermiş hadisədən 6 il sonra. Deməli, bu neçə olacaq? 36 + 6. Necə deyə etdi? 42-ci ildə olan hadisəni bizdən soruşur. Əgər bizim eramız olsa. Məsələn, 2024-dəki 6 il sonra neçənci ildir? 2030. Əgər 2024 bizim eramızdan əvvəl olsaydı, 6 il sonra nə vaxt olardı? 2018. Deməli, qaydamız burada nədən ibarətdir? Siləy bunu. Əgər verilmiş tarix İrandan əvvəldirsə, bizdən də planel sonranı soruşursa, deməli çıxacağıq. Yəni bunu yadda saxlaya bilmiriksə, özümüzü 36-cı ildə təsəvvür edirik. Təsəvvür edin ki, biz hal-hazırda indiki dövür İrandan əvvəl 36-cı ildir. Və eramızın əvvəl tarixi nə olur? Yuxarıdan aşağı gəlir də, Təb təbii ki. Bunu öncə vurğulamaq fikrimdən çıxdı, amma yəni bunu məncə hər kəs bilir. Eramızın əvvəl tarixi yuxarıdan aşağı gəldiyinə görə, biz də hal-hazırda tutalım ki, 36-cı ildə yaşayırıqsa, eramızın əvvəl. Bu il 36-dırsa, gələn il neçənci ildə 35. 2 il sonra 34, 3 il sonra. Deməli biz sonra deyəndə nə olur? Hər dəfə sonra dedikcə biz çıxırıq onu, cari günümüzdən çıxırıq. Yəni cari günümüzü 36 kimi qəbul edək. 36-dan biz çıxırıq onu. Yəni eramızdan əvvəl 36-cıdır, 6 il sonra deyəndə biz 36-dan 6-nı çıxacağıq, qalacaq 30. Eramızdan əvvəl 30-da nə baş verib? Misir Romanın əyaləti elan edilib. Misir Roma tərəfindən işğal edilib. Daha sonra məsələ 2. <coughs> Bu məsələ 1-lə bağlı. Kiminsə nəsa sualı qaldı mı? Ə, hə, kimin sualı varsa, əl işarəsinə vursun, mikrofonu açıb sualını bizə versin. Davam edeyim o zaman məsələ 2 ilə. Məsələ 2-də isə deyir ki, biraz da yaxınlaşdıraq bunu. Mhm. Məsələ 2-də deyir ki, Ermənistan əvvəl 65-ci ildə Qanıq döyüşündə Yəni Erasmus 65-incisə baş vermiş, qanıq döyüşündən 125 il əvvəl baş vermiş hadisə. Hə, baxın, yuxarıda Erasmus-un əvvəl olan hadisədən 6 il sonra deyirdi. 36-nın 6 il sonra. Biz nə etdik? 36-nın altını çıxdıq. Amma indi əvvəl deyir. Yəni eyni qayda ilə özümüzü həmin ildə təsəvvür edək ki, biz təsəvvür edincə Erasmus-un əvvəl 65-inci ildə yaşayırıq. 1 il əvvəl hansı il idi? 66. 2 il əvvəl 67. Deməli, əvvəl deyəndə nə olur? Biz üstünə gəldik onu. Deməli, tapmaqda nə etməliyik? Əvvəl sözü varsa, R-mızın əvvəl sözü varsa 65 + 125 = 190. R-mızın əvvəl 190-ci. Nə baş verir? Maqneza döyüşü baş verir. CEF-lərin məğlub olduğu döyüş. Məsələ 3-də isə işin rəngi biraz dəyişəcək burada. Çünki e, era dəyişməsi söhbəti var. Hesablama zamanı era dəyişməsi məsələsi olacaq burada. Ona görə ayrza bir qrafik üzərində də izah eləmişik bunu. Atropatena hökmədarı Ariobarzan eramızdan əvvəl 20-ci ildə taxta çıxdı. Aydım məsələdir. Bu hadisədən 40 il sonra baş vermiş hadisəni deyirəm ki, qeyd edin. Sonra yuxarıda Birinci məsələni xatırlayaq. Erasımızdan əvvəl 36-cı ildən 6 il sonra deyəndə biz nə etdik? Çıxdıq. 36-dan 6-nı çıxdıq. Qaldı 30. Burada da sonra deyir. Amma 20-ci ildən sonra deyir. Yəni biz eyni qayda ilə heç tərəddüd etmədən 20-dən 40-ı -çı çıxacağıq. Qalacaq burada -20. Hə, burada artıq mənfiyə keçdisə, deməli era da dəyişdi artıq burada. Yəni biz Eramsın əvvəldən çıxdıq və hesablamanın nəticəsində mənfəət aldıq. Deməli bu 20 bizim Eranın 20-si oldu. Bizim Eranın 20-si nə baş verir? Atropatena suqut elib. Ariovast ölüb. İndi bunu daha yaxşı qrafik üzərində də biz izah edək. Görək nəyə görə bu era dəyişdi burada. Ariobarzan taxta çıxır burada. Eramsın əvvəl 20-ci ildə və bizdən neçə il sonra deyir 40 il sonra deyir. Biz 120 gəl gəlirik bura, yəni 40-ı 2 hissəyə bölə ən azından. 120-ni gətirdiq bura, birə sabitlədik. Artıq nə oldu burada? Bizim İran əvvəl bitdi. 120-də qoysaq, yəni bizdən 40 il sonra axı deyir. 120-də biz qoysaq, artıq keçir bizim İranın 20-ci ilini. Bizim İran 20-ci ilində qeyd etdiyimiz kimi Atropatenlər sülaləsinin sonuncu nümayəndəsi Ariovast ölüb və Ariovastın ölümü ilə artıq Atropatena dövlətinin varlığına son qoyulur. Parfiya tər tərəfindən işğal edilir. Ağrı'ndakı yüngül donma oldu, onu gözləyək. Kiminlə sualı varsa bu vaxta qədər heç tərəddüd etmədən sualını verə bilər. Qaranlıq məqam olduysa mütləq yerindəcə soruşaq ki, sonra yığılıb üstüstə qalmasın olar. Mhm, davam edirəm. Məsələ 4. İndi digər təqvimlər üzərindən hesablama aparaq biz. Yunan təqviminin 4-cü ilində baş vermiş hadisədən neçə il sonra Roma təqvimi meydana gəldi? Yunan təqviminin bir cədiq qələm aktivləşsin. Yunan təqviminin 4-cü ilində baş vermiş hadisədən neçə il sonra Roma təqvim meydana gəlir? Yunan təqvimi bildiyimiz kimi, eramızdan əvvəl 776-cı ildə Olimpiya oyunlarının keçirilməsi ilə başlayır. Yəni 776-cı il Yunan təqviminin 1-ci ilidir. Hansı yerədə baş verir? Bizim eradan əvvəl baş verir. Bizim eradan əvvəldə də tarix nə olur? Yuxarıdan aşağı gəlir. Yəni biz necə hesablayacağıq burada? Yunan təqviminin 4-cü ili 776-dan çıxacağıq 700 daha doğrusu 4-ü, qalacaq 772. Yəni Yunan təqviminin 4-cü ili eramızın əvvəl 772-ci ildir. Sualda nə deyir? Yunan təqviminin 4-cü ilində baş vermiş hadisədən, yəni 772-ni tapdıq. İndi deyir ki, 772-dən Roma təqviminin meydana gəlməsinə qədər neçə il keçib? Roma təqviminin meydana gəlməsi e.ə. 753-də olar. Roma şəhərinin salınması ilə öz təqvimləri hesablayılır. Yəni burada ə, arada fərqi tapmalı olduğumuz 2 tarix var. E.ə. 772, e.ə. 753. Qaydamız belədir. Əgər verilmiş tarixlər eyni əyraya aiddirsə nə olur? Böyükdən kiçiyi çıxılır. Yəni 772 - 753 bərabərdir 19 il. Fərq var burda. Kimsə əl qaldırmışdı, deyəsən, kiminsə sualı varsa buyursun. Məsələ 5. Böyük Hun dövlətinin meydana gəlməsindən Sasanlılar dövlətinin meydana gəlməsinə qədər neçə il keçib? Burada biz bu dövlətlərin yaranma illərini bilməliyik. Yəni Hun dövləti Eramızın əvvəl 220-ci ildə baş verib. Sasanlılar dövləti isə bizim Eramın 226-cı ilində baş verib. Burada artıq tarixlər görürük ki, fərqli eradadır. Qaydamızsa belədir. Əgər verilmiş tarixlər fərqli eralara, yəni Əgər biri bizim əyrə, bir digəri də bizim əyradan əvvələ aiddirsə, biz nə edəcəyik? İstisnasız toplayacağıq. Yəni 220 + 226 bu da edir 446 il. Fərqli əyrələr aiddirsə toplanılır. Eyni əyraya aiddirsə böyükdən kiçiyi çıxılır burada. İstisnasız. 6-cı sual. Roma imperatoru Konstantinin Milan fərmanını imzaladığı ildən 340 il əvvəl baş verən hadisəni bizdən soruşur. Konstantin Milan fərmanını bizim eramın 313-cü ilində hesablayıb. Və bizim eramda verilmiş bir tarixdən əvvəl anlayışı varsa, çıxacağıq. Yəni 313-dən 340 il əvvəl baş verən hadisəni deyirsə, biz 313-dən 340-ı çıxacağıq. Amma 313 əgər bizim yeradan əvvəl olsaydı və bizim yeradan əvvəl başlamış hadisədə məsələn 340 il əvvəl deyədlərsə toplayacağıq. Necə ki biz yuxarıdakı qanıq döyüşü məsələsində topladıq onu. 65-in üstünə 125 gəldi, elə də 190. Burda isə Milan fərmanı bizim yeranın 313-cü ilində baş verib. Ona görə də biz 313-dən 340-ı çıxacağıq, qalacaq burda -27. -di. Düzdür, burada böyükdən kiçiyi çıxmışıq burada. 313 - 340 = -27. -di. Əgər mənfiə keçirsə nə olur? Verilmiş hadisənin bizim əradısa, hey, hesablamanın nəticəsini əgər mənfiə keçirsə, deməli əra dəyişdi artıq. Keçdi bizim əradan əvvələ. Bizim əradan əvvəl 27-ci ildə nə baş verib? 27-ci ildə Roma imperiya elan edilib. Octavian Augustus Princeps elan edilmişdi. Çeşitli digər mə məsələyə əsr, rüb, minillik, birinci yarı, ikinci yarı məsələlərinə burada da biz çoxlarımız ə, bəzən testlərdə qarışdırır. Bunlar adlarından bəllidir. Təbii ki, bunların üzərində vaxt təkməlləşdirmə ehtiyacı yoxdur. Minillik, minil, əsr, yüz, rübdə 25 ildir. İndi verilmiş tarixləri biz necə əsrə çevirəcəyik? Əsrin neçənci yarısı olduğunu necə tapacağıq? Ərəmizə görə 1286-cı ildə Kadeş sülh müqaviləsinin tarixi verilib və bu Kadeş sülh müqaviləsinin tarixinin neçənci əsr və neçənci minillik olduğunu bizdən soruşur burada. Əgər bizi bir saniyə dəqiqə. Əgər 1286-nı əsərə çeviririksə, əsrdə əsr neçə ildir? 100 ildir. Və burdakı hesablamaya bax 1286-nı biz əsərə çeviririksə və əsrdə də 100 il var. Sağda bizim belə bir hesablamamız var. Əgər 1286-nı biz əsərə çeviririksə və əsr 100 ildisə, 100-də 2 sıfır varsa, deməli biz verilmiş tarixin son iki rəqəminə nəzərə almayacağıq. Yəni 1286-da 86-nı biz nəzərə almayacağıq. Nə edəcəyik bəs? 100-dən 2 sıfırı da götürdük, sildi. 1286-dan da son iki rəqəmi götürdük, sildi. 13-ün üstünə gəldik bir. Neçə iltdi? 13-cü əsr itdi. Bu istəmlən tarixdə keçərlidir. Bu qayda niyə deyirəm sizə? Bu əslində bir qayda deyil, bu əslində bir şey deyil. Düzdür, istisnası yoxdur bunun. Bütün tarixlərin hamısında bu qayda keçərlidir. Amma təkcə o, o deməkdir ki, sizin qabağınıza istəmlən il çıxsa, süzü bu düsturdan istifadə edəsiz, yox. Başlanğıcı üçün kimlər əgər bu il hesabı mövzusuna yeni başlayırsa və ə, bilikləri bu mövzuda zəifdirsə, başlanğıc ora bu qaydadan istifadə edə bilər. Amma müəyyən etdikdən sonra bu hamı avtomatlaşır. Yəni istənə tarix qoyursa 1340 neçəncə əsrdə? 14-cü əsrdə. -860 neçəncə əsrdə? 19 art artıq hamı ilç 2 rəqəmi götürür burada. Tutaqım ki, indi burada ə, başqa bir ə, misallarda çəkək. Ə, biz dörd rəqəmli üzərindən getdik. İndi iki rəqəmli və ya bir rəqəmli ə hadisələr üzərindən də 3 rəqəmli, 2 rəqəmli, 1 rəqəmli tarixlər üzərindən də gedək burada. Ona görə də Paint-i açım mən. Məsələn, verilib sizə 896-cı il. 896-cı ili əsərə çevirməyi soruşur. Əsirdə isə avtomatik biz son 2 rəqəmni silirik burda. Nə olur? 8 + 1, 9-cu əsr. 324-cü il. Əsərə çevirməyi soruşur. Yəni fərq yoxdur artıq burada bizim yerə və bizim ertənəvəl. Əsərə çevirmə eyni qayda üzərində gedir. Amma əsrin yarısı bizim yerə ilə, bizim ertənəvəl tamamilə əksdir. Əgər bir tarix Bizim erdə ikinci yarısısa deməli bizim erdən əvvəl birinci yardı o bitdi. Tamamilə əksdir bunlar. 324 avtomatik son iki rəqəmi sildi, üstünə 1 gəldi, edir, 4-cü əsr. 24-cü il. Son iki rəqəmi sildi, yerdə heç nə qalmadı, heçsən üstünə 1 gəldi, eləyir birinci əsr. 5-ci il. Yenə sildik. Heç nə qal qalmadı yerdə, heçsən üstünə 1 gəldi, yenə etdi birinci əsr. İstənilən iki rəqəmlilər hamısı birinci əsrdir. Üç rəqəmlərdə isə, məsələn 324980, 256 məsələn deyirəm. Buların hamısının son üç rəqəmi silik, qabağında hansı rəqəm qaldısa onun üstünə 1 gəlir və biz əsri almış oluruq ondan. Minillikdə də eyni ilə bu qayda üzərindən gedirik, amma minillikdə 1000-də 3 dənə sıfır olduğuna görə son üç rəqəmi nəzərə almayacağıq biz burada. Yəni 1286-nı minilliyə çevirən zaman son 286-nı biz ordan silirik, yerdə qalır 1, bir, 1-in üstünə 1 gəlir, ikinci min illik. Eyni qayda ilə rəqəmləri biz artırıb azalsaq da belə yeni səhifə açaq. Aha. Məsələn 960-cı il neçənci minillikdirsə, minillikdirsə 3 dənə biz rəqəm siləcəyik birdə çünki mində 3 dənə sıfır var. 1 2 3 getdi. Yerdinə qaldı heç nə. Həmin heçnin üstünə 1 gəlir edir 1-ci minillik. İstənilən bir rəqəmli, iki rəqəmli, üç rəqəmli tarixlərin hamısı birinci minillikdir. Bunu bir dəfəlik yadda saxlayaq. Bütün üç rəqəmli, iki rəqəmli, bir rəqəmlilər hamısı birinci minilliklərdir. 3286-cı il neçənci minillikdir deyilsə, son üç rəqəm silirik, üstünə 1 gəlir, edir 4-cü minillik. 22-ci əsr neçənci minillikdir deyilsə, 22-ci əsr 22-ci əsri biz kobud bir ilətçi çevirə. Yəni 22-ni vuraq 100-ə. Eləyir necə? 2200. Mən məsələn belə deyək də. 2200 düzdür. 22-ci əsr deyil olsun 2196, məsələn. Bu neçənci minlikdildsə eyni zamanda 3 rəqəmi silirik, üstünə 1 gəlirik, edir 3-cü minlik. İndi əsas məsələ rüb və bu bizim era və bizim eradan əvvəl əvvəl anlaşmalarında rüb və yarı söhbətləri bayaq vurğuladığımız kimi bir-birini əksdir. Və bir-birini əks olduğuna görə testlərdə bu istiqamətə çaşdırıcı suallar çox düşür. Baxın, bu eramızın əvvəl verilmiş bir diaqramdır. Yəni eramız və tarix yuxarıdan aşağı gəldiyinə görə bir başqa bir qələm proqramını aktivləşdirim. Program nasıl gelir Bizim yeradan əvvəl olan tarixlərdə tarix yuxarıdan aşağı gəldiyinə görə məsələn biz bunu bir əsr üzərindən götürürük. Əsr başlayır məsələn 100-dən gəlir 50-yə qədər. Bu olur birinci yarı. Yəni 100-lə 50-nin arasında ə, bir şey də qeyd eləyim, haşiyə çıxım burada. Biz əsrə və minilliyə çevrən zaman son 2 əsrdə son 2 rəqəmi, minillikdə son 3 rəqəmi nəzərə almırdıq əvvələ baxırdıq. Amma indi burda son 2 əsrdə son 2 rəqəmi minillikdə son 3 rəqəm üzərindən hərəkət edəcəyik biz. Mütləq və mütləq. Ona görə də məsələn 1286. Bu olsun eramızdan əvvəl. Nəyə bu, bu, baxacağıq burada əsrin yarısını tapanda son 2 rəqəmə. 12 artıq bizə maraqlı deyil. 86-ya baxacağıq. Və tarix xaydın aşağı gəldiyinə görə 100 ilə 50-nin arası olur birinci yarı. 50 ilə 1-in arası olur ikinci yarı. 86 da təbii ki 50 ilə 100-ün arasında olduğuna görə, eramsən əvvəl 1286, eramsən əvvəl 13-cü əsrin birinci yarısı hesab olunur. Əgər burada olsaydı eramsən əvvəl 1234, o zaman yenə biz 34 üzərindən hərəkət edəcəyik. 34 50 ilə 1-in arasına düşür. Ona görə də 1234 olacaq. Eramızın əvvəl 13-cü əsrin 2-ci yarısı. Amma bunu indi biz bizim era anlaşığı üzərindən getsək tam əksi olur. Yəni bizim eradə isə tarix 1-dən başlayır və yuxarıya doğru gedir. Tarix versək, məsələn, 2024-ü verək burda. Cari ilimizi verək. 24-ü biz burda götürürük. 24 nə ilə nəyin arasındadır? 1-dən 50-nin arası. Deməli o 2024 21-ci əsrin 1-ci yarısına təsadüf edir. Bunu indi biz bir neçə misallar üzərindən də göstərək paintin özündə. Bir neçə tarixlər verək burada, məsələn, əramızdan əvvəl 1340 Eramızdan əvvəl 1960. Eramızdan əvvəl 1496. Eramızdan əvvəl 972. Eramızdan əvvəl 316. Bunların hamısı eramızdan əvvəllərdir. Bunların neçənci əsrin neçənci yarısı olduğunu tapacağıq biz burada. 1-ci əsrləri təyin etməliyik. 13-dürsə üstünə 1 gəlirik. 19-dursa üstünə 1 gəlirik. Bax, hamısının üstünə 1 gəlirik burada. Və hamısı nə olur? 1340-14-cü əsr, 1960-20-ci əsr, 1496-15-ci əsr vəsarı bu minvalla davam edir. İndi tapaq görək bu 1340-14-cü əsr neçənci yarısıdır. Ərəmizdə əvvəldə qeyd etdiyimiz kimi 100-dən 50-yə qədər birinci yarıdır. 50-dən 1-ə qədər ikinci yarıdır. Biz eramızın əvvəllərində də əsr yarısı söhbətini tapan zaman dedikdə nəyə baxacağıq? Son 2 rəqəmə. Yəni 40-a, 1340-ın 14-ncısı neçənci əsrə tapan üçün biz baxaq görək 40 hansı yarıda yerləşir? 40 50 ilə birin arasında yerləşdiyinə görə 1340 eramızın əvvəl 14-ncı əsrin ikinci yarısı olacaq. 1960 60-ı götürürük. 60 100-dən 50-nin arasına yerləşdiyinə görə 1960 eramızdan əvvəl olacaq 20-ci əsrin 1-ci yarısı. 1496 bəhə görə 15-ci əsrin 2-ci yarısında 96-nı götürürük. 96 də 100-dən 50-nin arasına yerləşdiyinə görə olacaq eramızdan əvvəl 15-ci əsrin 1-ci yarısı. 972 10-cu əsrdədir. 72-ni götürürük burdan. 72 də 100 ilə 50 arasına yerləşdi, 100 ilə 50 arasına yerləşdiyinə görə olacaq eramızdan əvvəl 10-cu əsrin 1-ci yarısı. 316 4-cü əsirdir. 16-nı götürürük. 16 də 50 ilə 1-in arasında yerləşdiyinə görə olacaq eramızdan əvvəl 4-cü əsrin 2-ci yarısı. Bu qədər sadə. Kimindən sualı varsa, bax bu çevrilmələr ilə bağlı mikrofonu açıb sualını verə bilər. Deməli, burada həmin il hesabına aid bir neçə sual var. Suallara baxacağıq burada. Ümumiyyətlə neçə sualdır? Baxaq görək. Kimindən bir 20-yə yaxın su sualdır düzdür hamsına baxmayacaq bunun. Bunu link kimi qrupa göndərəcəm, orada özünüz işləyəcəksiniz. Hə, deməli aşağıdakı hadisələrdən hansı cari günümüzə daha yaxındır? Yəni cari günümüz hansıdır? 2024. Bu verilmiş tarixlərdən hansı cari günümüzə yaxındır? Cari günümüzə yaxın. Cari günümüz sözü varsa, variantlara baxırıq birinci. Əgər eramızdan əvvəl və bizim era varsa, avtomatik bizim era ola ola Eramızdan əvvəl bizim günə heç vaxt yaxın ola bilməz. Ona görə də nə edirik? Biz avtomatik Eramızdan əvvəllərin hamısını ixtisar edirik. Qalır burada iki tarix. Bizim Eramızdan əvvəl 1950, bizim Eramızdan əvvəl daha düzdür, bizim Eramızdan 1950-si, üzr istəyirəm, bizim Eramızdan 1850-si. Hansı daha yaxındır sizə? Təbii ki 1950. Yəni bizə daha yaxın, daha müasir olan hadisədir. İkinci sualda isə onun başqa cür ə, Yox, bu ikincisi. Bundan birincisə sual sorub, bu sualı biraz fərqli formada rastlaşacağıq burada. Sual burada belədir ikinci də. Milad təqvim başlamasından Hicri təqvim başlamasına qədər neçə il ki, keçib? Bildiyimiz kimi, Hicri təqvim Miladın 622-ci ilində baş veribsə, deməli 622 il keçib. Yəni Hicri köç, həmin o hicrət Miladın 622-ci ilində baş verib. Deməli, həmin vaxta qədər də 622 il keçib burada. Aşağıdakı şərtlərdən hansı daha doğrusu neçəsi doğrudur? Əsr böyükdür minillikdən. Xeyr. Əksinə. Minillik əsrdən böyükdür. 100 illik böyükdür əsrdən. Xeyr, bərabərlər. Era böyükdür minillikdən. Bəli. Rüb kiçikdir əsrdən. Bəli. Əsr kiçikdir minillikdən. Bəli. 3 dənəsi doğrudur. Burada. Ha, hə, burada isə deyir ki, aşağıdakı tarixlərdən biri digər tarixlərə nisbətən milad təqviminin başlanğıcına daha yaxındır. Yəni 1-ilə daha yaxındır. Bu tipli suallarda isə biz nə edəcəyik? Milad təqviminin yəni, başlanğıcı 1 2-nin kəsişməsindədir. Bu zaman biz hər iki əradan ən kiçik tarixləri götürəcəyik. Ən kiçik, yəni biz zaman oxu təsvir edək burada. Bu olsun 1-ci il. Burdan sola gedir bizim era-dan əvvəl, burdan sağa gedir bizim era. Burdakı artım bu istiqamət üzrə gedir, burdakı artım bu istiqamət üzrə gedir. Ona görə də biz miladın başlanğıcına daha yaxın olan hadisəni təyin etməkdən ötürü birinci biz bulları, variantları Bizim errora bizim yaradılan əvvəl olmaqla iki kateqoriya ayırıb onlardan hansı ən kiçikdirsə onları finala çıxardacağıq biz. Yəni baxırıq erroramızın əvvəl 590, erroramızın əvvəl 323. İki dənə bizim erroramızdan və əvvəl var. 590-ı biz burdan silirik, 323-ü saxlayırıq burda. Bizim erroralardan 960 var, 325 var, 490 var. Ən kiçik hansıdırsa 325. Eramızın evvel 323-ü biz finala çıxartdıq. Bizim İrandan da 325-i finala çıxartdıq. Bunlardan hansı indi bizim İranın başlanğıcına daha yaxındır? Təbii ki, 323. Çünki 323 Eramızın evvel 323-dən bura qədər 323 il keçib başlanğıca qədər. Amma bizim İranın 325 ilindən başlanğıca qədər 325 il keçib artıq. Miladın da başlaması iki eramın kəsişməsindədir. Ona görə də bizim eramızın əvvəl 323 digər variantlara nisbətən milad təqvimin başlamasına daha yaxındır. Burda düzgün cavabınızda verilib, ona görə onun üzərində qalmadım. Burda isə başqa bir sual verilib. Deyir ki, aşağıdakı tarixlərdən biri digər tarixlərə nisbətən Hicri təqvimə başlanması daha yaxındır. Hicri təqvim baş verirmi? Bax 622-ci ildə. Biz burda da baxırıq. Məsələn, eyni qaydalarla Eramızın əvvəllərini bir qruplaşdıracağıq. Bizim Eraları bir qruplaşdıracağıq biz. Eramızın əvvəllərindən verilib 605, 36, 590 ansını götürürük. Təbii ki, ən kiçiyini, 36-nı götürürük. Bizim illərdən verilə 1412 və 1935. Burda da ən kiçiyini götürürük biz. İndi baxaq görək. İllərimizdə əvvəl 36-dan 622-yə qədər neçə il keçib? Bizim illərimizin 1412-ci ilindən 622 arasına neçə il var? Ona görə də hesablamanı aparacağıq biz burada. İllərimizdə əvvəl 36 ilə Bizim era 622-ci arasını neçə il fərq qaldığını tapmaqdan ötrür. Qaydamız belə idi ki, verilmiş tarixlər fərqli era dursa, yəni 622 bizim era, 36-da era deməkdir. Necə necə bunu toplayacağıq. Yəni 622 + 36. 858. 658 il keçib. Erağımızın əvvəl 36-dan Hicri təqvimə başlanmasına qədər 658 il keçib. 1412 bizim era da olduğuna görə 622 də bizim ərədə olduğuna görə, hər ikisi eyni ərədə er isə böyükdən kiçiyi çıxırıq. Yəni 1412 - 622. 0 9 7 793 793 Deməli hansı yaxın oldu? Eran zəvr 36. Çünki Ermənistan 136-dan 622-yə qədər 658 il keçirib. Bizim Ermən 1412-ci il ilə 622 arasındakı 790 il fərq var. Deməli, Ermənistan əvvəl 36, yəni məsələn deyirəm, Fraspa döyüşü 622-yə 1412, həmin o kür döyüşünə nisbətən məsələn daha yaxın hadisədir. Fərq daha azdır. Zaman fərqi daha azdır. Digərlərini qrupa mən göndərəcəm bu linki. Demək, tarix nədir sualına biz mövzu əvvəlində qeyd etdik bunu. Tarix insanların keçmişdə necə yaşadıqlarını, onların fəaliyyətini, hadisələrin bir-biri ilə olan səbəb-nəticə əlaqələrini yer və zaman göstərməklə xronoloji ardıcıllıqla öyrənir. Burada bizim açar sözlərimiz hansıdır? Bir insan, insanın tarixini öyrənir. İkincisi yer və zamanı göstərir. Üçüncüsü ardıcıllıqla öyrənir. Açar sözlər budur. Tarix elminin xüsusiyyətlərinə baxaq. Yəni görək tarix elminin hansı xüsusətləri var. Birincisi, tarixdə biz müşahidə və eksperiment ap apara bilmərik. Yəni biz dönüb də keçmişə gedib hər hansı bir, məsələn, Malazya döyüşündə hər hansı bir eksperiment apara bilmərik. İstisnası. İkincisi, tarixi hadisələr eyni şəkildə təkrarlana bilməz. Eyni şəkildə necə? Əslində bir deyim var, ya, tarix təkrarlanır. Bəli, tarix təkrarlanır, amma eyni şəkildə yox. Bu mümkün deyil. Yəni Malazi döşi oldu bitdi. Bir də o hökmədarlar, o insanlar, o cür eyni ssenariyə üz-üzə gəlib savaşmayacaqlar. Üçüncüsü, tarix ermi, tarixi araşdıran şəxslərdən, tarixi tədris edən şəxslərdən və tarixi öyrənən şəxslərdən obyektiv olması və hadisələrə tərəfsiz yanaşmağı tələb edir, mütləq. Ay bizim tərixhünaslıq ikinci kimi yox. Aləmi qatmışıq. Bir-birinə bilmirik, nədir, nədir. 4-üncüsü. Tarixin əsas mövzusu insandır və insanın fəaliyyəti. Yəni ona görə də, yəni insana bağlı olan hadisələr yer alır. Məsələn, biz tarixdə hansı heyvanın başına gələn hadisələrdən söhbət açmırıq. Söhbət aça bilərik, məsələn, ibtidaiizm qoruluşunda müxtəlif heyvanların nəslinin kəsilməyindən söhbət açırıq. Amma bunu niyə qeyd etdi. Çünki o bir hal-vasitə insana təsir göstərdiyinə görə qeyd edəlik onu. Sonutsu, tarixdə bir hadisə varsa, onun mütləq yeri və zamanı göstərilməlidir. Məsələn, 1412-ci ildə Kür döyüşü baş verdi. Amma onun yerini göstərmədən Kür döyüşü harda baş verdi? O artıq çatışmazlıq hesabı olmur. Artıq o ciddi fakt hesab edilmir. Mütləq hadisənin yeri, tarixi göstərilməlidir. Tarix elminin mövzusuna baxaq biz burada hissə. Tarix elminin mövzusunda əslində belə bayaqçı dediyimiz fikrə gəlib çıxırıq. Tarixin əsas mövzusu insandır. Yəni insanın olmadığı yerə tarix yoxdur. Məsələn biz niyə Antarktidanın tarixi, Antarktida haqqında tarixdə heç nə yoxdur? söhbət açmır. Nəyə? Çünki orada insan yoxdur. Orada insan yoxsa tarix də yoxdur. Tarix ümumiyyətlə tarix elmi mövzusu deyəndə biz bunu iki kateqoriya altında səciyləndirə bilərik. Tarixi hadisə və tarixi proses. Hadisə nədir? Hadisə bir dəfə baş verir və təkrarlanmır. Oldu, bitdi. Vsü, qotardı bundan da. Tarixi proses amma bir anda da olub bi bitmir. O uzun əsrlər boyu davamlıq göstərə bilər. Məsələn, 21 məsələ bir döyüş olsun. Döyüş oldu, bitdi. Bu oldu hadisə. Amma məsələn, Azərbaycan xalqının Cənubi Qafqazı əsas etnik amilə çevrilməyi hadisə deyil. Bu prosesdir. Çünki bir anda baş verə bilməz bu. Müəyyən müddət sonra artıq o müəyyən etap-etap Azərbaycan Cənubi Qafqazı əsas etnik amilə çevrilir əssərlər boyu, nə bilim 10 illər ə, ərzində bu proses baş verirsə, deməli bu tarixi hadisə yox, tarixi prosesdir. Amma burada bel belə bir şey var. Tarixi prosesi doğuran nədir? Tarixi hadisədir. Mütləq tarix hər bir tarixi prosesin kökündə bir tarixi hadisə dayanır. Tarixi hadisə olur, bitir, amma sonra onun müəyyən nəticələri. Əgər həmin nəticələr davamlılıq göstərirsə, Bu artıq tarixi prosesi başlatması deməkdir. İndi burada bir cədvəlimiz var. Tarixi hadisəyə aid olan xüsusiyyətlər və tarixi prosesə aid olan xüsusiyyətlər. Bunları bir-birindən görə necə fərqləndirə bilərik biz? Tarixəsa qeyd etdiyimiz üçün bir dəfə baş verir və təkrarlanmır. Hər bir tarixi hadisənin özünə məxsus xüsus xüsusiyyətləri olur. Məsən döyüşlər olsun, müqavilələr olsun və sərveydə xır. Hər birinin özünə təbii ki, xüsusiyyəti var. Tarixdə insanlığa təsir edən istə siyasi olsun, istər dini, iqtisadi, sosial, mədəni sahələrdə qısa zaman kəsiyində meydana gələn dəyişikliklərdir. Bax, qısa zaman kəsiyində. Burada tarixi hadisə ilə tarixi prosesin qırılma nöqtəsi zaman uzunluğu söhbətidir. Əgər bir hadisə, bir amil qısa zaman kəsiyində olub bitirsə, bu tarixi hadisədir. Yox əgər uzanırsa söhbət. Deməli artıq bu prosesdir. Müəyyən mərhələlərdən keçir, deməli bu. Məsələn, burada bir sosial amil qeyd edək. Sosial amil məsələn olsun Anadolu'nun Türkləşməsi. Ağır Anadolu'nun Türkləşməsi. Selcuqlar gəlirlər 1071-dən sonra Anadolu'nu tuturlar. Şərqi Anadolu'dan söhbət gedir. Ağır onlar qarşılarına məqsəd qoyurlar. Biz 5 il ərzində bütün Anadolu'nun hamısını Türkləşdiririk. 5 il ərzində o həmin amili Keçəldəşlər bilsəydilər, Anadolu'nun Türkleşməsi olacaqdı tarixi hadisə. Amma bu müəyyən ardıcıllıqla baş verir. Malazı döyüşü baş verir, yavaş-yavaş Oğuzlar orada məskunlaşırlar, otaqlaşırlar. Daha sonra Selçuklar dağılır, Anadolu səsi Selçukları orada hakim olur, sonra Osmanlı gəlir. Yavaş-yavaş görürsünüz, neçə ə, yüz il keçdi. Artıq nə olur? Tarixi proses olur. Tarixi hadisənin yeri və zamanı bəllidir. Amma tarixə prosesin zamanı və məkanı orada olması vacib deyil. Məsələn, biz Cənubi Qafqazın, Cənubi Qafqazda Azərbaycanlıların əsas etni qamələ çərilməyin ki, düzdür, Cənubi Qafqaz məkandır. Amma orada e, böyük bir məkandan söhbət gedir. Böyük bir məkandan söhbət getdikdə orada konkret lokal ərazi göstərmək mümkün deyil. Həmçinin Zaman da orada güc, zaman ardıcıllığını da göstərmək mümkündür. Amma tarixi hadisədə bunu biz bunu mütləq göstərməliyik. Tarixi hadisənin başlaması və bitmə vaxtı mütləq bəllidir. Prosesdə isə tarixdə insanların həyatına təsir göstərən hadisələrin ortaya çıxardığı nəticələrə görə uzun zaman ərzində, yəni bunun ikisinin arasında belə necə deyim, təkrarsızlıq olmasın, qırılma nöqtəsi Hadisənin uzunluq və qısalılıqdır. Əgər qısa zaman kəsində baş verirsə bu tarix hadisədir. Uzun zaman kəsində baş verirsə bu tarixi prosesdir. Tarixi proses, məsələn, biz burada qeyd etdik ki, tarixi hadisə bir dəfə baş verir, təkrarlanmır. Amma tarixi proses davamlıq göstərir və təkrarlana bilər. Necə necə deyim, təkrarlana bilər. Məsələn, biz Anadolu'nun türkləşməsi məsələsini qeyd etdik. Anadolu hal-hazırda məsələn türklaşıq. Ola bilərdi ki, məsələn Mustafa Kemal Atatürk meydanı çı çıxmazdı. Həmin o 1-ci dünya müharibəsindən sonra yenidən İngilislər, fransızlar gəlib orada Kürdistan, Ermənistan və orada ümumiyyətlə bir proseslər həyata keçirdilər. Anadolu'daşı türk amilin aradan qaldırardılar. Bir dəfə artıq türklaşmışdı axı. Sonra da ingislilər gəlməsə müstafa Kemal Atatürk olmasaydı, TDN-dən ola türkçülüyün itirsəydilər. Belə 50 il, 100 il sonra Mustafa Kemal Atatürkün biri çıxardı. Yenidən orada türkləşdirmə siyasəti aparardı. Nə baş verdi? Deməli artıq o türkləşmə ikinci dəfə təkrarlana bilər artıq. Ona görə də deyirlər ki, tarixə proses təkrarlana bilər. Amma tarixi hadisə təkrarlana bilməz. Məsələn, Sakarya döyüşü 2 dəfə baş verə bilməz eyni şərtlər altında. Düzdür, orada 1000 dənə döyüş də baş verə bilər. Amma eyni şərtlər altında o dəyiş baş verə bilməz. Tarixi prosesin zamanı və məkanı vacib deyil, uzun zaman ərzində baş verir, davamlılıq göstərir, təkrarlana bilər. Tarixi hadisə bir dəfə baş verir, təkrarlanmır, yeri və zamanı mütləq bəllə olmalıdır, başlanğıc və bitmə zamanları mütləq bil bilinməlidir. Bu qədər sadə. Qısa zaman kəsində baş verirsə bu tarixi hadisədir, uzun zaman kəsində baş verirsə bu tarixi pr prosesdir. Tarixi öyrənməyin faydaları. Düzdür, bu biz çox da heçəsini diqqətə cəlb edən bir şey deyil, əfsuslar olsun. Birincisi, tarixi öyrənməyin faydaları içərisində yanlışlığa yol verilən bəzi məqamlar da var. Birincisi, biz tarixi öyr öyrənirik, ümumiyyətlə, milli kimliyin formalaşmasında hər hansı bir qatğımız olsun. İkincisi, tarix millətlərdə ortaq yaddaşı formalaşdırır. Ortak yaddaş Nədir? Məsələn, hər hansı bir regionda yaşayan xalq. Düz bu bizim re regiona xas deyil, çünki bizim regionda ortaq yaddaş yoxdur. Niyə yoxdur? Çünki Gürcü özünə çəkir, Rus öz özünə çəkir, Azərbaycan özünə, Fars özünə, Türk özünə, Erməni özünə. Ona görə ortaq bir yaddaş formalaşdırmaq mümkün deyil. Amma dünyanın bir sıra, məsələn, Avropa olsun və ya digər o dinç ərazilərdən söhbətcədir. Ortaq artıq bir ortaq tarix yaddaşı formalaşdırıla bilər. Yəni artıq Avropadan istər Almaniya, Çexiya, Avstriya, Fransa filan ortaq bir anlaşlar artıq tədris olunur orada. Ziddiyyətli anlaşış yoxdur orada artıq. Buna deyirlər ortaq yaddaş. Üçüncüsü, tarix öyrənmə faydalar hissəsində tarixi öyrənən şəxslərdə araşdırma və dəlildən istifadə etmə bacarığını formalaşdırır. Həmçinin keçmişi analiz eləyir və görür ki, yaşadığı ölkədə keçmişdə bu kimi hadisələr baş verir və bu gün də təkrarlanır. Deməli artıq bir ssenari cıza bilir öz beynindəki. Bu bir dəfə baş verdi, baxı, falan tədbiri almadığına görə indi də alınmır. Yenidən eynilə. Yəni artıq bir mühakimə xarakterli dövlətin siyasətinə bir mühakimə yürüdə bilər artıq. Tarix cəmiyyətdə milli düşüncəni formalaşdırır və milli düşüncənin formalaşdığına görə birlik, bərabərlik ideyasını insanlara təlqin edir və bu ideyaların, bu dəyərlərin də yavaş-yavaş artıq irsi yolla nəsildən-nəsile ötürülməsini təmin edir. Tarix araşdırma mərhələsinə indi gələk. Araşdırma mərhələsi nədir? Yəni siz artı bir təsəvvürdəki bir təqaçsınız. Qazıntılar zamanı nəsə tapdınız. Məsələn, bir yazılı mətnlər tapdınız, geyim əşyaları tapdınız, məzarlara qoyulmuş müəyyən əşyalar tapdınız, silahlar tapdınız vəsəl və belə. Və bu sizin birinci mərhələnizdir. Mənbənin ta ta tapılmasıdır. Yəni siz artıq araşdırma mərhələləri sərasında ilk mərhələni tamamladınız. Tapdınız, yəni. İkinci sinifləndirmədir. Yəni bu tapdığınız o mənbələr ki var, siz bunu sinifləndirirsiniz. Yəni silahları bir Yazılım tapıntıları bir, geyim əşyalarının bir, ayrı-ayrı şəkildə siz bunları sinifləndirdiniz. Sinifləndirdikdən sonra sinifləndirdiyiniz hər bir tapıntıları təhlil edirsiniz. Yəni silahları ayrı yığdız, geyim əşyalarını ayrı, məzar əşyalarını ayrı. İndi təhlil edirsiniz, bunların hansı mənə daha vacibdir, hansından daha çox informasiya əldə edə bilərəm, hansından daha az informasiya əldə edə bilərəm. Məsələn, deyirsiz ki, yazılı mənbələr, ən əsası da yazılı mənbələri önə çəkirsiz burada. Geyim əşyaları filanda olum, imsasın arxa planına atırsınız artıq. Bu təhlil mərhələsidir. 4-cü mərhələ artı. Məsələn, siz təhlil mərhələsində yazılı mətnləri önə çəkdiniz, dedik ki, artıq mən yazılı mətnlər üzərindən başlayıb. Artıq keçirsiz 4-cü mərhələ, tənqid etmə mərhələsinə. Siz həmin yazılı mətnə müxtəlif vasitələrlə falan oxuyursuz və ordakı yazılanların nə dərəcə doğru olub olmadığını tənqid edirsiniz artıq. Yəni öz tarixi bilikləriniz olsun və həmin dövrə digər mənbələr olsun, tutuşturursuz ondan ki, görə hə bu uyğundurmu, uyğun deyilmi? Bu tənqid et etmədir. Bunların hamısını bitirdikdən sonra artıq Bu tapıntılar əsasında əldə etdiyiniz biliklər, ə, ortaya çıxardığınız faktlar ümumiləşdirilir, bir nəticə halına salınır və yekun qənaətə gəlinir. Bu araşdırmanın ümumi 5 mərhələsi oldu. Qısaca üstündən keçəsi olsaq, birinci mənbəni tapırsınız, ikinci mənbəni sinifləndirirsiniz tapıntılar üzrə, üçüncü sinifləndirdiyiniz mənbələrin hansısı sizə daha vacibdir, hansısı sizə vacib deyil, onu təyin edirsiniz, yəni təhlili edirsiniz. Dördüncüsü, vacib olan əldə etdiniz o informasiyanın nə dərəcədə reallığa uyğun olub-olmadığını müəyyənləşdirirsiniz. Beşdə isə ümumi nəticəni çıxarıb siz araşdırmanı tamamlayırsınız. <coughs> mənbələr məsələsinə gəlsə isə, mənbələrdən iki cür mənbələrdən istifadə olunur. Birinci əldə mənbələr var, ikinci əldə mənbələr var. Birinci əldə mənbələr yəni e, bildiyimiz kimi sırf şəxsin özü və ya dövrün özünə aid olan mənbələrdir. Əldə mənbələr. İkinci əldə mənbələr isə həmin dövrdən sonra yazılmış, tərtib edilmiş mənbələrdir. Məsələn, Qaraqay namələr var. Qaraqay na namələr birinci əldə mənbələr hesab olunmur çünki e, hə həmin tutovdur da baş verən hadisələr filan od, yəni bir növ yaşadığı dövrü yazıb. Amma mən məsəl üçün 1900, məsələn, atıram 18-ci ildə dururam Qarabağ namələr əsəri əsəri üzərindən hərəkət edib, bir dənə də Qarabağ aid bir əsərə yazıram. Bu mənim yazdığım əsər birinci əldən mənbə deyil artıq. Mən birinci əldən mənbədən istifadə edirəmsə, deməli artıq mənim mənbəm birinci əldən mənbə hesab edilə bilməz heç bir halda. Mənbələrin növlərini də təbii ki, ə, hər kəs bilir. Yazılı, şifahi, maddi və görüntülü mənbələrdir. Yazılı mənbə odur ki, üzərində yazı olan hər şey. Fərmandır, puldur, qəzetdir, kitabədir, tabletlərdir, daşlardır, qayalardır, yəni üstündə yazı varsa, əgər Bular hamısı yazılı mənbədir. Şifahi mənbələr heç bir yerdə yazılmayan, nəslədən nəslə, dildən dilə, ağızdan ağızə keçən müəyyən informasiyalardır. Bu şifahi mənbələrdir. Maddi mənbələr isə əllə toxuna bildiyimiz istənilən növdə mənbələr maddi mənbədir. Burada sual verə bilərsiniz ki, məsələn, kitabə olsun. Kitabə ya, yazılı mənbədir, amma onu əllə toxuna bir-bir toxumaq mümkün deyil. Yəni. Bunu biz belə ayı aydaşdıra bilərik. Ümumiyyətlə maddi mənbə ümumi anlayışdır. Əllə toxuna bildiyimiz bütün mənbələrin hamısı maddidir. Əgər o maddi mənbələr içərisində yazı varsa, biz onu maddədən çıxarıb veririk yazılı mənbəyə. Qəbirdir, heç bir yazısı yoxdusa, deməli bu maddi mənbətdir. Amma qəbir adəti ilə açdı, o da bir məzar daşı aşırladı. Məzar daşının üzərində yazı varsa, deməli bu yazılı mənbədir, artıq maddi mənbə deyil. Görüntülü mənbə adından bəlli bu daha çox müasir dövrə aid olan bir şeydir. E, Hədisələr aid şəkillərdir, videolardır, filandır. Biz bu mənbələrdən istifadə ediriksə, bu artıq bizim üçün görüntülü mənbə funksiyası daşıyır. Burada.